Qeyd edək ki, Qaradağ rayonundan yola salınan növbəti köç karvanı artıq Füzuli şəhərinə çatıb. Yeni köçürülən ailələrə mənzillərinin açarlarının təqdimat mərasimi keçirilib. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən verilən xəbərə görə, mərasimdə komitənin və prezidentin xüsusi nümayəndəliyinin rəsmiləri iştirak ediblər. Köçürülən ailələr Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Füzuli şəhərində 440 ailə, 1625 nəfərin daimi məskunlaşması təmin edilib.